Salam, hörmətli qonaçlarımız. Bu günləri Mənsim Masadır qəsəbəsində. Masadır qəsəbənin dilikdə Masadır qəsəbənin mərkəzində şəxsi tikili 2 mərtəbəli, 5 otaqlı evimizə mən sizi çağıran. Bax, evimizin fasad görünüşünü görsən, bax bu cündə fasad görünüşündədir. Həyət sahəsinə 2 dənə maşın bura, 1 dənə maşın rahatlıqla maşın daxil olur. Hətta tamət daşla döşənilib, mərkəzi konsolun tərəfinə kimi qoyulub. Bax, bir də fasad görünüşünsən, belə bir fasad görünüşündədir. Və hətta ki, burda maşını saxlamaqdan savar. Burada da xatırladım ki, Yola baxın tərəfdə avtobus xətti bax burdan işləyir düz bupa burdan işləyir Şok marketin arxasında Avtobus xəttinə yaxın olduğuna görə burdan abdeksiya bilərsiz. Onu da xatırladımsa bütün həyatı həm yoldaşla döşənib bir də xatırladım ki, evimiz şəxsi tikilidir, 5 otaqdan ibarətdir, ümumi 170 kvadrat tikinti sahəsi, 4 dövrəmə qoşa daşdır, mərtəbə arası manat betondur, pirekəni manat betondur, hərmət kanalizasiyamız yolun hündür tərəfində yerləşir və burada da əlavə olaraq burada ə, əl yumaq üçün burada həm kanalizasiya sistemi qoyulub, həm də əl, əl, ə, su sistem qoyulub, kombi sən burada çəkilib, hazır vəziyyətdədir. Və Podvalında da mən tanıdım, bax belə bir podval sistemi var. Burada da evin evin havalanması. Ümumiyyətlə bu zonada nəmşəni 0-dır. Evimiz harda? 6-7 daş kürsüdədir, hörmət qana izləyəcəm. Evimizdə xırdal apareylər qalib, onlar tamamlanıb veriləcək və ya da istəyə görə pulundan çıxa bilər ki, qalan işlər özünüz görə bilərsiniz. Qalan işdə dedikdə, yəni qapılardır, pəncərələrdir, yəni bunlar qalib. Bir də e, prekan mərcəli qalib. Hə, yəni, alacaq öz zənnəsidir. 1-ci mərtəbədə, xatırladım, sağda qonaq otağıdır, mətbəximizdir, yataq otağıdır. Aşağıda da yataq otağımız mövcuddur burda. Kombi sistemdə kim var? İstəyirsə qala da bilər, götürlə də bilər. Yəni alızın, yəni öz səninə xasdır. 1-ci nömrədə məncə qonaq otağı ilə tanış edəcəm. Bax belə gözəl bir qonaq otağı. Demək olar ki, qonaq otağımız hardasa e, 30-35 kvadrat civarında qonaq otağıdır. Gizli işıqlarına kimi çəkilib, alçıpan hamısı aboyla vurulur. Bir dənə qapı və pəncərə usta qurdu. Onda xatırladım bir daha. Qazı, su, işığı, mərkəzi kondisioner bunlar hamısı tam qaydasındadır. Kombi qatında kimi 4 dövrləmə qoşa daşla inşa olunub. Pəncərə düşən tərəflərdə, pəncərə düşməyən tərəflərdə hamsı qoşa daşdır. Ara kəsiklər hamsı daşdan istifadə olunub. Pirekanə isə, xatırladım ki, manat beton və üstündən də mərmərlə təchiz olunub. Bax belə bir gözəl bir pirekanın bir dənə mənzərləri qalıb. Burda sol tərəfdə isə evimizin mətbəxidir. Mətbəx deyəsəniz genişdir. Burda 60 sm mətbəx babra kimi yığıldı. Hansı burda da suquq boru açılıb, nah etmək olar. Mətbəxinin də monoq otağında pəncərəsi birbaşa yola e, həyətinə baxır və həm də yola baxır. Burdan qoşub görsən qoşub Hüseynlə təsis olunub. Bütün otaqlarda elektrik sanitarlar tam tamına hazır vəziyyətdədir və aşağı mərtəbədə əlavə olaraq bax belə bir gözəldir. Yataq otağında evin hündürlüyü 3 metrdir. Qiymət isə xatırladım çox gözəl bir qiymət satışa çıxıb. Burdan da yataq otağının pəncərəsi birbaşa yola baxır. Yəni qarşısını keçsən bir mane olmur. Bu gördüyünüz maşın düz yanından avtobus marşrut xətti keçir. Şok marketin arxasındadır onu xatırladım da bir daha. Və birinci mərtəbəsində bax belə bir gözəl bir sanitar otağı var. Düzdincəsinə əlavə əşyalar yığılıb burda. Yəni kafe, mətbəxə hamısı vurulub, hazır vəziyyətdədir. Pələkənin də altında gəldiniz, steyo kladovka edə bilərsiniz. İndi isə ikinci mərtəbəsinə mən sizi tanış edim. Həqiqətən də pələkənə çox zövqlü, qəşəng yığılıb. İkinci mərtəbənin hündürlüyü 3 metrdir. Çornuponla kim vurulub. Mərtəbə arası manat betondur. Ümumiyyətlə 170 kvadratdan çoxdur ki, tikinti sahəsi azdır. Solda bir otağımız, ikinci otağımız, üçüncü otağımız. Ümumiyyətlə 5 otaqdan ibarətdir. Yuxarıda 3 dənə yataq otağıdır. Birinci mərtəbəsində qonaq otağı, yataq otağı və əlavə olaraq bir dənə mətbəx. Sağdakı yataq otağındansız. Mən tanışıram. Əslində bu yuxarıda da məsələn çox otaq bölüb edəmlərdi. Niyə görə? Bax burdan bölünsəydi bir pəncərə burada, bir pəncərə sol tərəfdə. Bax burdan bölünsəydi əlavə yəni alt otaqdı deməy olardı. Amma geniş bax belə bir gözəldir. Yataq otağıdır. Burdan da pəncərəsi, 2 dənə pəncərədir. Hər ikisi yola baxır. Biri həyətə, biri yola baxır. Yataq otağı deməy olardı ki 30 kvadrat civarındadır. 4 dördəmə. Qoşa daşdan inşa olunub plastikdadır, meqapəndir. Yəni bahalı plastiklərdən yox, yani düz deyil. Bütün kombi sistem çəkilib, bir də yalnız prinsuplar və qapılar qalib burada. Burası isə ikinci mərtəbəsinin sanitar qovşağıdır. Burdan yuxarıdan mən sizə son fonda kimi görsünüm. Bax, sıx sonlu pol varlar, hamısı üçlük taxtalardır. Burada da sistem çəkilib, istıpoldu. E, Şurka də, kanalizasiya sistemi də, duşun sistemi hamısı çəkilib, hazır vəziyyətdədir və yuxarısından da bir dənə əlavə olaraq kəmər də keçir buradan. Kəmər də var bəli. Yəni yataq otağıdır. Bu yataq otağımızda, yəni də həm həyətə, həm yola baxır. Yəni bu gördüyünüz bax burdan formadan, yəni obyektə ça bilərsiz. Çünki birbaşa yola baxan tərəfdir. Aboylar dəzərlər aboylardır, yəni prosto aboylardır. Və sonuncu yataq otağı ilə mən danış gedirəm. Yataq otağı da yetərincə genişdir atənt sort genişdir. Burdan da yəni qarşısını kəsən bir maneə yoxdur. Qoşda daşın inşa olunub, hündürlüyü 3 metrdir. Evimizin qiyməti 90.000 manata satışa çıxıb, təcili olaraq şəxsi fikridir. Real alıcı ilə sözsüz ki, endirim olacaq. Alıcın öz istəyinə asılıdır. Sizə görə prinsipal qapan, özü burdara bilər və ya da ki, e, satan şəxs də qoydura bilər. Yəni ya puluna çıxıb özü qoydursun, ya da ki, satan şəxs qoyacaq sənədlər qaydasında birbaşa nail qayda alıq-satıq, birbaşa alıq-satıq yerdə kabellər isə 4'lük, 6'lıq, hamısı bax burdan görürsən, 4'lük, 6'lıq kabellərdir burada. Yəni evinizdə bir də xatırlam, tamamlanmışdır, az qalıb. Yəni bu formada da götürə bilərsiniz və yax da ki, tam hazır formada götürə bilərsiniz. Pritekan mənzəlləri qapa, bir də prints qalır. Sənədi birbaşa xüsusi müraciət çıxarışdır, kubçadır. Hörmətli kanal izləcilərimiz, ətraflı məlumat üçün zəhmə vrə bilərsiniz. Kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın ki, Yəni bucur, əlim yandı olan evdənin birinci növbədə siz tanış ola biləsiniz. Həyatına da bir də xatırladım ki, rahatsız zaman 3 dənə maşın daxil olur. Otaqlardakı yəni yetərincə genişdir. Bu qonaq otağımız demək olar ki, 35-40 kvadrat civarındadır.